Seçkiyə hazırlaşırıq Bəli, və siz də yapın Yeni Azərbaycan Partiyasının üzvüsünüz. Əslində sizin işləriniz çoxdur. Siz həm də pedaqoji fəaliyyətlə məşğulsunuz, müəllimsiniz. Artıq baxmayaraq ki, tələbələriniz buraxılıblar, imtahanlar başa çatıb. Amma çəkilişlərə gedirsiniz, müsahibələr verirsiniz. Yəni, Yeni Azərbaycan Partiyasının mövqeyini demək olar ki, hər tərəfdə yayırsınız, fikir bildirirsiniz, partiyanızın mövqeyini müdafiə edirsiniz. Belə demək mümkündürsə. Amma onu etməyənlər də var. Həm də iddiada olanlar da var. Seçkiyə getmək istəyirlər, mandat qazanmaq istəyirlər. Bax, buna mövqeyinizi, ilk olaraq buna mövqeyinizi bilmək istəyirəm. Əgər öz partiyasının mövqeyini müdafiə edə bilməyən, bəs o millət vəkilliyinə niyə namizəd olsun ki, niyə istəkdə olsun ki? Yəni, partiyasını müdafiə edə bilmirsə, bəs milləti necə müdafiə edəcək o? Bəli, Bətvə xanım, sentyabr ayının 1-də ölkəmizdə də çox mühüm bir siyasi hadisə baş verəcək. Növbədən kənar parlament seçkiləri keçiriləcək və hazırlıq prosesinə başlanıb, yeri gəlmişkən siz Yeni Azərbaycan Partiyasının adını qeyd etdiniz. Bəli, mən həmin partiyanın tətbiq komissiyasının üzvüyəm. Və biz son dərəcə partiya olaraq maraqlıyıq ki, bu seçkilərdə ölkəmizdə qeydiyyat alınmış bütün siyasi partiyalar yaxından iştirak eləsin. Yəqin ki, sual əmələ gələ bilər ki, nədən siz bunda bu qədər maraqlısınız? Məsələ ondan ibarətdir ki, bir sıra hallarda ayrı-ayrı siyasi partiyalar belə iddialarla çıxış edirlər ki, bizim çox böyük siyasi, sosial bazamız var, xalq bizim arxamızdadır, xalq bizim siyasətimizi dəstəkləyir, müxalif siyasi partiyalar arasında xüsusilə bu mövqe geniş yayılıb. Seçkilərdən unikal şans yoxdur ki, doğrudan da nə qədər siyasi gücə, qüdrətə malik olduğunu dərk edəsən, bunu qiymətləndirəsən. Və bu nöqtəyi nəzərdən gəlsinlər, seçkilərə qatılsınlar, iştirak etsinlər, 125 seçki dairəsi var, güclər çatılsa hər birindən namizədlərin versinlər, həm də namizədlərin elə namizəd vermək namına verməsinləri, heç hesab etsinlər ki, həmin namizədə insanlar inanırlar da ona dəstəkləyə bilərlər. Və biz də sonda görək ki, Azərbaycandakı Yeni Azərbaycan Partiyasından başqa digər 25 siyasi partiyanın gücü nə qədərdir, potensialı nə qədərdir, nə qədər insan onları müdafiə edir. Biz bundan maraqlıyıq və özləri də bundan maraqlı olmalıdır ki, başqa vaxt bunu etmək mümkün olmur. Sosioloji sorğular konkret bir qrup insanı əhatə edir, amma bu seçkilər ümumxalq seçkilərdir. Bütün Azərbaycan xalqının bu seçkidə iştirak edir və seçkilərimiz burada iştirak edir. Və belə olan vəziyyətdə hesab edin ki, bu unikal şansı gəlib öz güclərini yoxlasınlar. Ancaq hər kəsə də bu bir həqiqətdir, hər kəs də bunu hesab edirəm, ya gizlin, ya açıq qəbul edir ki, favorit yenə də hakim Yeni Azərbaycan Partiyasıdır. Ulu öndər Heydər Əliyevin yaratdığı dünənin, bugünün və sabahın partiyası olan, gələcəyin partiyası olan Yeni Azərbaycan Partiyası. Və bu indiyə qədər keçirilmiş 1993-cü ildən bəri indiyə qədər keçirilmiş bütün prezident, bütün parlament, bütün bələdiyyə seçkilərinin favoriti məhz Yeni Azərbaycan Partiyası olub və qalib də olub. Xalq məhz bu partiyanı qalib seçib. Və indiki seçkilərə də biz qələbə əzmi ilə gedirik və inanırıq ki, məhz belə də olacaq. Bunu bizdəki bu ümidi şərtləndirən amillər var. Çünki fevral ayının 7-sində ölkəmizdə növbədən kənar prezident seçkiləri keçirildi və bu seçkilərdə bizim qalib prezidentimiz, müzəffər prezidentimiz seçilən 92-dən %12%-in səsini topladı və yenidən prezident seçildi. Bu seçkilərə mən həmişə bunu söyləyirəm, bu təkcə bir prezident seçkiləri deyildi. Bu, Cənab İlham Əliyevə, müzəffər Ali Başkomandana xalqın etimadı ilə bağlı bir referendum idi. Referendumda seçilən 77%-i, bu çox möhtəşəm bir rəqəmdir, yeri gəlmişkən, gəldi və öz səsini ifadə elədi. Və Cənab İlham Əliyev Yeni Azərbaycan Partiyası rəhbəridir. Və hesab edirəm ki, bu amil də çox son dərəcə böyük məna və əhəmiyyət kəsb edir. Və seçkilərə də mütəşəkkil şəkildə hakim partiya hazırlaşır, özünün seçki qərargahını formalaşdırıb, özünün səlahiyyəti nümayəndələrini müəyyən edib, maliyyə üzrə və digər istiqamətlər üzrə bizim səlahiyyət nümayəndələrimiz bəllidir. Və qələbə əzmi ilə gedir bu seçkilərə. O ki, qaldı kimlərin ki, buna bu
deputat olma iddiaların hakim partiyadan onların potensialını imkanlarını vəsait. Bilirsiniz, hamı eyni gözün sahibi ola bilməz. Təbiətdə də belədir, cəmiyyətdə də belədir. Kimlərsə partiyanın üzvlərindən çox güclüdür. Öz intellekti ilə, fəallığı ilə, ictimai rəydəki nüfuzu ilə, savadı ilə, intellekti ilə. Kimlərsə daha az səviyyədə və elə hamı eyni gücə, hamı eyni potensiala, bizim namizədlərimizə hər biri eyni gücə və potensiala malik olsaydı, elə 125 seçki dairəsinin hamısı Yeni Azərbaycan paytası udardı da. Düzdür, məntiq bunu diktə edir. Deməli, bizim də orada çox güclü namizədlərimiz var, nisbətən zəif namizədlərimiz var. Fərqindəyik ki, müxalifətin olanların da çox güclü namizədlər var. Fərqindəyik ki, bir tərəflərin də güclü namizədlər var. Və bu sağlam rəqabət mühitində kim güclüdürsə, o qalib gəlir və güclü eləyən amil də seçicinin mövqeyidir. Seçici bu namizəddəki müəyyən keyfiyyətlər var, onu görür, bəyənir və belə olan vəziyyətdə səsini də ona verir. Ona görə də seçicinin səsi ola bilən kəs seçkilərin qalibi ola bilir. Şübhəsiz, yəni bu bir mənalı belədir. Yeni Azərbaycan partiyası öz namizədlərin siyahısını təqdim eləyir. Ancaq hakim partiya siyahını müəyyənləşdirib təqdim edə bilər və ölkə prezidenti, hakim partiya rəhbəri Cənab İlham Əliyev də həmin siyahını təsdiqləyir. Və son variant, bilirsiniz ki, o hakim partiyanın Yeni Azərbaycan partiyası idarə heyətinin iclasında müzakirə olunur və təsdiqini tapır. Və bundan sonra isə artıq namizədlərin qeydə alınması, yəni seçki prosesinin növbət mərhələsinə start verilir. Amma yenə deyirəm, Yeni Azərbaycan partiyası namizədləri müəyyən eləyə bilər. Amma seçən xalqdır, Azərbaycan xalqıdır. O seçir və indiyə qədər ki, təcrübə onu göstərir ki, xalq həmişə daha çox səsini və dəfələrlə çox səsini məhz hakim Yeni Azərbaycan partiyasına verir. Və Yeni Azərbaycan partiyası da bir çox hallarda bir tərəflərin də siyasətini dəstəkləyir və hesab edir ki, o bir tərəf öz baxışı, dünya görüşü, dövlətə, dövləsi bağlı ilə Yeni Azərbaycan paytasına əqidəsi baxımından daha çox yaxındır. Belə olan vəziyyətdə həmin bitirə namizədlərin müdafiə edilməsi taktikasında hakim partiya tətbiq eləyir. Bu da var. Ona görə də siz deyəndə ki, sualınızda sizin paytanızda Yeni Azərbaycan paytasında kimlərsə güclüdür, iddialıdır, biz onları başa düşürük, kimlərsə daha zəifdir, onu biz necə başa düşək? Onu elə başa düşün ki, zəiflər seçkilərdə məğlub olurlar və bir tərəflər və müxalifət partiyaları qalib gəlirlər. Və ona görə də adətən 70, 71, 72, bəzən 75 olub Yeni Azərbaycan partiyasının deputatlarının sayı və digərləri isə digər partiya və deməli bir tərəflərdən təmsil olunur.